Tamaşaçılarımızın biri soruşur ki, Etibar Məmmədovun böyük siyasətə qayıdışı xəbərləri yayıldı bir ara və bu, Əli İnsanovun partiya yaradacağı bəyanatları ilə eyni zamana düşdü. Bu, eyni vaxtda düşməsi təsadüfi idi, yoxsa hər hansı bir təşkilatın yaranması anonsları idi? Bilirsiniz, bunlar əlaqəsiz məsələlərdir. Mən 2004-cü ildə elan etmişəm ki, mən aktiv siyasətdən uzaqlaşıram və siz də bayaq elan etdiniz ki, Milli İstiqlal Partiyasının lideri, mən fəxri lideriyəm. Yəni, fəaliyyətdə olan sərdəri və yaxud da ki, lideri deyiləm. Partiyalar mövcuddur, partiyalar işini davam elətdirir və kiminsə nəyisə elan etməsinin və yaxud ki, nəsini təsadüfən tarix baxımından nəyisə üst-üstə düşməsinin heç bir əlaqəsi yoxdur. Verilişi tam izləmək istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın ki, verilişlərimizdən və videolarımızdan anında xəbəriniz olsun.